Düşüncelerine dikkat et. Çünkü o sözlere çevrilir. Sözlerine dikkat et. Çünkü o emellere çevrilir. Emellerine dikkat et. Çünkü o verdişlere çevrilir. Verdişlerine dikkat et. Bu senin artık xasiyyatını təyin edir. Bu senin xoşbəxtliyini veya bədbəxt olacağını təyin edir. İnsan günah etdikcə, günahı çoxaldıqca elə bir hal alır ki, artıq o vərdiş halına çevrilir. Günah onun üçün vərdiş olur. Sələflərdən biri ona görə buyurur ki, pisliyin cəzası ondan sonra gələn başqa bir pislikdir. Bir günahın cəzası nədir? Cəza olaraq, yəni bu dünyada günahın cəza olaraq elə bu kifayətdir ki, həmin günah səni başqa bir günaha yönəldir. Bir pislik səni başqa bir pisliyə yönəldir. Yaxşılığın cəzası, mükafatı isə ondan sonra gələn başqa bir yaxşılıqdır. Qul yaxşılıq etdikdə yanındakı başqa bir yaxşılıq məni də et deyər. Onu da edərsə, üçüncüsü bu cür deyər və belə davam edər. Qazanc iki qat artar, yaxşılıqlar çoxalar, pisliklər də yaxşılıqlar kimidir. Hər ikisi Allaha itayətkarlıq və ona itayətsizlik möhkəm və sabit forma alıncaya qədər inkişaf edər. Yaxşı əməllərə öyrəşmiş insan bir yaxşılığı etməkdən yan keçərsə, sanki dünya ona dar gələr, özünü narahat hiss edər. Belə insan sudan çıxardılmış balığa bənzəyər. Onu yalnız yenidən suya qaytardıqdan sonra sakitləşər və rahatlıq tapar. Yəni, insan yaxşılıq etdikcə, Allah Əzə və Cəllə itaat etdikcə, ibadətlərini çoxaltdıqca, yaxşı əməllərini çoxaltdıqca, artıq bu əməllər ona sevimli gələr. Artıq bu əməlləri bir vacib kimi yox, Allahın bir buyruğu kimi, bunu edim, bu məsuliyyətdən qurtarım kimi yox, onu sevərək, o əməli artıq sevməyə başlayır. O əməllərə, yaxşılıqlara qarşı qəlbində sevgi yaranır. Ona görə Allah Əzə və Cəllə, məsələn, möminlərin sifətini vəsf edərkən, Hucurat surəsində, buyur ki, وَحَبَّبَ إِلَيْكُمُ الْا۪يمَانَ وَزَيَّنَّهُ ف۪ي قُلُوبِكُمْ Halbuki o, Allah, imanı sizə sevdirdi və onu qəlblərinizdə bəzədi. Artıq qul imanı sevməyə başlayır. Bir var, sən bir yaxşılığı, bir ibadəti, bir itayəti bu vacibdir deyə edirsən, halbuki onu sevmirsən. Sadəcə bu vacibdir, mən bunu etməsəm bu günah olacaq, bunu etməsən, bunun məsuliyyəti olacaq deyə edirsən, bir də var ki, bunu artıq sevərək edirsən. Sən bu əməli davamlı etdikcə, yaxşılıq etdikcə, Allah onu sənin qəlbində bəzəyir. Allah onu sənin qəlbində bəzəyir, onu sevməyə başlayırsan. Əksi haqqında nə deyir Allah Əzə və Cəllə? وَكَرَّهَ إِلَيْكُمُ الْكُفْرَ وَالْفُسُوقَ وَالْإِسْيَانِ Küfrü, fısqı, üsyanı sizə pis göstərdi. Çirkin göstərdi. Sən Allah Azze ve Celle'ye itaat etdikcə, yaxşı əməllər etdikcə, onun əksi olan küfür, fısq, üsyan sənə çirkin görünməyə başlayır. Artıq sən küfürdən, artıq fısqdan, üsyandan, günahdan haramdır deyə, bunu etsən cəzasını çəkəcəyim deyə yox, tək buna görə yox. Onu çirkin görək uzaqlaşırsan. O qəlbində çirkin görsənir sənə. Artıq sən bir, məsələn, içki içmək tutaq ki, içki içməyə meyillisən, içkini sevirsən, amma haramdır deyə özünü qoruyursan. İtaətlərlə, ibadətlərlə özünü o səviyyə çatdırırsan ki, artıq içkiyə nifrət edirsən. Artıq sən zinanı, yəni qadınlara baxmağı, zinanı, haramdır deyə gözünü saxlayırsan, özünü zorla saxlayırsan, haramdır, özünü gözünü çevirirsən, özünü bir təhər uzaqlaşdırırsan, haramdır deyə, bunun cəzası olacaq deyə. Amma ibadətləri, itayətləri o qədər çoxaldırsan, o qədər özünü ona vədiş elətdirirsən ki, bu sən ibadətlər, itayətlər qəlbində sevgi formalaşdırır. Həmin naməhrəmlərə, həmin harama, həmin zinaya sən nifrətlə baxırsan, artıq onu çirkin görürsən. Bir var onu qəlbində sevərsən, qəlbində sevərək ondan haramdır deyə uzaqlaşasan, bir də var onu çirkən görərək uzaqlaşasan. Yəni,
itaatlerin faydası budur. Günahların da zərəri budur. Ancaq günahları insan davamlı etdikcə, günahlara davamlı yöneldikcə, artık bu onda verdiş yaradır. Sonra bu onun qəlbində sevgi yaradır. Günahlara qarşı sevgi yaradır. Artıq özü günahlar edir, günahlara qarşı sevgi yaradır, digər ətrafındakı günah edən insanlara qarşı pis fikir yaranmır. Əvvəl artıq açıq-saçıq gəzən qadınlara pis baxırdısa, nifrət edirdisə, artıq günahlar o hala salıb ki, onlara pis baxmır artıq. Onlara normal yanaşır. Yəni günahın zərərləri bu qədər ağır bir şeydir. Yəni Allah Azze ve Celle itaatkarlıq və ona itaatsizlik qəlbdə nə yaradır? Möhkəm, sabit bir adət yaradır. Yaxşı əməllərə öyrəşmiş insan onu sevməyə başlayır və sonra o əməli etmədikcə qəlbi sıxılır. Tez o yaxşı əmələ yönəlmək istəyir. Sanki bir sudan çıxarılmış balıq kimi olur. Günahkar da elədir. Bir günah etməsə, əvəzində savab iş görsə, canı sıxılar. Bir günah etmiş, əvəzində savab iş görür. O savab iş onun canını sıxır. Narahat olur. Yenidən günah etməzsə, narahatlıq tapmaz. Hətta o qədər günahkarlar vardır ki, günah edirlər, ancaq o günahdan nə həzz alırlar, nə də ki, onu etməyə ehtiyac duyurlar. O qədər insanlar var, günah onlarda o qədər oturub bədənlərinə, o qədər vərdiş alıb ki, əvvəl bir günahdan həzz alırdısa, bir günah edəndə ondan həzz alırdısa, artıq ona o qədər öyrəşib ki, ondan həzz almır. O günahı edir, həzz almır. Amma əl çəkə bilmir, ondan uzaqlaşa bilmir. Yəni görün, nə qədər dəhşətli bir səviyyə çatır. Lakin onu etməkdən özlərini saxlaya bilmirlər. Hətta deyir ki, öz taylağının şeyxi, içki düşkünü biri, günahkarların böyüğü Həsən İbni Hani buna bənzər bir fikir söylər. Deyir ki, iki qədəh içdim ləzzət ilə. Sonrasını içdim, bəlkə dərdim keçər deyə. Yəni, insan artıq içkidən, pis əməllərdən, boş-boş danışmaqdan, söyüşdən, zinadan heç bir ləzzət almır. Sadəcə artıq əl çəkə bilmir ondan, o səviyyə çatır. Yəni, günahın o qədər ağır bir təsiri var. Qul savab etməyə meyil etdikcə, onu sevib, ona öyrəşdikcə, Allah Azze ve Celle həmin bəndəyə öz rəhmətindən bəxş edərək mələklərini göndərər. Mələklər xeyir işlərində ona kömək edər. Hətta yatağında və oturacağında, ayaq üstə durduqda, yatağında olduqda belə onu xeyir işlər görməyə təhrik edər. İnsan evində oturub, oturduğu yerdə əcir qazanır. Yatağında uzanıb, uzandığı yerdə əcir qazanır. Nə ilə? Hətta yaxşı əməlləri düşünməklə belə, hətta dili zikr etməklə belə, hər addımında əcir qazanır. Eləcə də qul günaha meyil etdikcə, ona öyrəşdikcə və onu sevdikcə, Allah Əzzə və Cəllə onun üstünə şeytanlar göndərər. Onlar da yeni günahlar etməkdə ona kömək edərlər. Birincilər öz yardımları ilə savab sıralarını möhkəmlədər və onun ən sadiq tərəfdarları olarlar. İkincilər isə öz yardımları ilə günah sıralarını möhkəmlədər və onun havadarlarına çevrilərlər. Şeytanlar birincilərə mələklər yardım edər, ikincilərə isə şeytanlar yardım edər.